Ölkə Prezidenti İlham Əliyevin apardığı məqsədyönlü və ardıcıl iqtisadi siyasət nəticəsində Respublikamızda iqtisadi inkişafın hər tərəfli yeni mərhələsi yaşanır. Ölkədə həyata keçirilən iqtisadi siyasət, sahibkarlığın inkişafının sürətləndirilməsinə, ölkənin sosial-iqtisadi problemlərinin həllində sahibkarlığın rolunun artırılmasına, bu istiqamətdə dövlət qayğısının və ən əsası mövcud potensialın reallaşdırılmasına yönəlir. Qayalı marketlər şəbəkəsi də dövlətin sahibkarlığa göstərdiyi diqqət və qayğıdan bəhrələnib. Daha bir qayalı market Sumqayıt şəhər 6-cı mikroyon Zülfü Hadiyev küçəsində açılıb. Açılış mərasimində çıxış edənlər bugün münasibətilə hər kəsi təbrik edib uğurlar arzu etdilər. Daha sonra marketin rəmzi açılışını bildirən qırmızı lent kəsildi. Bu günləri də Qayalı Marketlər şəbəkəsindən yeni bir Qayalı Market 6-cı mikroyonda yeni bir market qoşulur şəbəkəyə və yeni marketin açılışı, bu günləri yeni iş yerlərinin açılışı, 30-40 ailənin burada işləməsi, 30-40 ailəyə buradan hər hansı bir pay düşməsi yaranır. Bütün şəhər cəmaatımızı hamısını təbrik edirik. Həmişə belə uğurlar olsun. Cəmaatımız rahat, gözəl yaradılmış marketlərdən istifadə eləsinlər. Açılış münasibəti ilə marketdə bütün məhsullar bir üstəgəl bir kampaniyası ilə təklif olunur. Keyfiyyətli qida və qeyri-qida məhsullarını siz buradan əldə edə bilərsiniz. Marketdəki kampaniyalar mütəmadi olaraq davam etdiriləcək. Şəmistan Fikrətli, Firuzad Gözəlov, Dünya TV.